Qalmaqalların müəllifi kimlərdi? Ekstremal jurnalistikanı Azərbaycanda bilən peşəkar səviyyədə, bilən kifayət qədər mütəxəssis var. 10 dəqiqə, yarım saat. O mütəxəssislər hansı müharibəni görüblər? Ən azı nəzəriyyəsini bilməzdi. Adam sadəcə mikrofonu alıb əlinə danışır. Aldadıcı başlıqlar. Xalqın bizə olan etimadı ölür. Gənc mütəxəssis tap, onu danışdır. Biz həmişə axtarışda olmalıyıq. Böhtan. Elə bir paylaşımlar olurdu ki, bilmirdin nə yanlışdı, nə doğrudu. Çarəsiz qalan jurnalistlər. Klaviaturada hərflərin yerini bilmirlər. Biz kimə müraciət edək? Daha professional olmalıyıq. Baxır, kim öyrətdi səni? Elin sözündə. Ağlayır ki, bizə reklam vermirlər. Gündəmi oxucu formalaşdırır. Bundan küsmək lazım deyil. Öyrətsinlər, niyə öyrətmirlər? Saat 14:40-da. Sponsorlar: Argan Vita şampunları, Bioslim çayları, Atlant ailəvi istirahət mərkəzi, Minbərəkət halal nemət, Z Times xaricdə təhsil şirkəti.